Qərbə taliyyə olub. Mahnı yazılandan 110 il sonra məşhurlaşıb. 1949-cu ildə bəstəkar Qəmbər Hüseynli şair Tofiq Mütəllibova bir musiqi dinləndirir və onun xahiş edir ki, buna söz yazsın. O dönəmlər uşaq şiirləri yazan Tofiq Mütəllibov musiqiyə söz yazıb verir Qəmbər Hüseynliyə. Mahnın ilk ifaçısı Arif Qazıyev olur. Lakin mahnının olduğusu düz 10 il sonra parlayır. 1959-cu ildə Moskvada keçirilən Azərbaycan İncəsənəti dekadasında cücələrimi indi hamımızın tanıdığı aktrisa və rəssam florist Sora Bağırzadə oxuyur. Mahnı alqışlarla qarşılanır və tezliklə dillər əzbərinə çevrilir. Sovetlər məkanını aşaraq bütün dünyaya yayılır. 100-dən artıq dilə tərcümə olunub. Hətta dünyanın ən yaxşı uşaq mahnıları albomuna daxil edilir. Məşhur Sovet cizgi filminin Paqadinin bir bölümünə də salınır. Özü də mahnı cizgi filmində Azərbaycan dilində səsləndirilir. Mahnı ilə bağlı daha maraqlı bir fakt da, vaxtilə Azərbaycan kino xadimləri Fransada olarkən dünya şöhrətli Charlie Chaplin gələnlərin Azərbaycanın olduğunu biləndə piano arxasına keçərək cücələrimi ifa edir və qonaqları üst tutub deyir, demək siz bu melodiyanın vətənindənsiniz. Məndən o bəxtəvər bəstəkara salam getirin. Musiqi yarandığı gündən vaxta qədər bütün qitələri gəzir, ölkələri dolaşır və Azərbaycana şöhrət gətirir. Mahnı yarandıqdan sonra hətta qapalı Sovet İttifaqının hüdudlarını aşaraq əcnəbi məmləkətlərə qədər gedib çatır. Respublikamızdan savayı İngiliz, Fransız, Alman, İtaliya, İspanya, Portugaliya, Çex və s. dillərdə ifa olunub. Bundan başqa cücələrim Azərbaycanın fizik vərəqəsinə çevrilir. Əməliyyətlə demək olar ki, coğrafi baxımdan ölkəmizin yerləşdiyi məkanı tanımayan insanlara Azərbaycanın məhz cücələrim tanıdım. Uşaqlar üçün yazılsa da mahnının dili sadə, ritmi oynaq, melodiyası isə ürəyə yatıb olduğu üçün cücələrim hər bir insanın dilində bugünə qədər də əzbərdir.